Əfqanistan döyüşlərində iştirak edən 181 Yevlax sakini medalla təltif edilib. Onlara medallar Əfqanistanda döyüş əməliyyatlarının bitməsinin 25 illiyinə dair bugün Yevlaxda keçirilən tədbirdə təqdim olunub. Tədbir səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin Yevlax rayon şöbəsi və Yevlax şəhər icra hakimiyyətinin təşəbbüsü ilə baş tutub. Əfqanistan veteranları onlara göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər, hər zaman sülh və əminamanlıq arzuladıqlarını biləyiblər.